Murad bəy, siz də bölüşürsünüz Rasim müəllim fikirlərini o baxımdan ki, misal üçün mən düşünürəm ki, zədələyəcək Türkiyə ilə münasibətləri. Və Türkiyənin belə deyək də NATO üzvü olmasına baxmayaraq Amerika Birləşmiş Ştatları ilə digər Avropa ölkələri ilə münasibətlərinin yüksək səviyyədə olmasına rəğmən Türkiyənin hər zaman açıqladığı kimi Avropa istiqaməti, Qərb istiqamətli siyasətinə baxmayaraq bu münasibətlər Türkiyənin digər qütblərdəki ölkələrlə, super güclərlə əlaqələrinə daha çox müsbət təsir göstərəcək. Belə görünə bilərmi, yəni kənardan sizcə? Əlbəttə ki, o amil də öz əksini tapacaq, müəyyən təsir göstərəcək. Amma əlbəttə ki, o baxımdan Türkiyədə çalışacaq ki, baxmayaraq ki, bu günləri Biden belə bir fikir söyləyib, amma Türkiyə pragmatik bir dövlətdir. O nəzərə alır ki, bu gün Biden də hakimiyyətdə, sabah Biden dəyişiləcək, başqa bir prezident gələcək. Ona görə öz siyasətini elə quracaq ki, məhz Türkiyənin öz siyasi maraqlarından irəli gələrək. ABŞ-ın özünə qalanda Biden administrasiyasında, mənim üçün çox maraqlıdır, Biden administrasiyası ilk bəyanatlarından biri olmuşdu ki, ABŞ dünya siyasətinə qayıdır. Amma bundan sonra onun attığı addımlar, məsəl üçün Rusiya ilə bağlı o fikirlər Rusiya prezidenti barəsində, sonra Türkiyə ilə bağlı, biz bilirik ki, İsraillə münasibətlər çox soyuqdur. Mən başa düşmürəm, bu regiona, bu böyük siyasətə ABŞ hansı müttəfiqlərlə gəlmək istəyir, Ermənistanla gəlmək istəyir. Yəni, beləkini anlamaq olur. Amma ümumi götürəndə, əlbəttə ki, ABŞ-ın administrasiyasının büyünləri, prezidentin bu çıxışı Cənubi Qafqazdakı proseslərə də mənfi təsir göstərdi. Uzun illər... Bax, yaxşı məqama gəldi. İndi bu müharibə bitib. Azərbaycan yeni reallıq yaradıb, bölgənin gələcəyi üçün də şansları əslində ortala qoyub. Belə bir vaxtda, yəni siz nə istəyirsiniz? Yəni bu bölgədə, bölgənin inkişafı üçün bu cür perspektivlər ola-ola gözəl şərait yetişib artıq, tarixi şərait yetişib və belə bir məqamda Ermənistanı yenə də o köhnə fikirli xəyallarla yaşayan o dairələri, qüvvələri həvəsləndirmək deyilmi bu? Yəni Ermənistanı əslində öz ampulasından çıxarmaq üçün bir şərait yaranmışdır. Onun məhvi demək deyilmi bu sizcə? Siz çox gözəl öz sualınızda ifadə elədiniz ki, nə istəyirsiniz siz? Doğrudan da uzun müddətdir, 30 il ərzində belə bir vəziyyət yarandı ki, sülh prosesləri, təhlükəsizlik prosesləri burada inkişaf eləməlidir. Sərhədlərin açılmağından söhbət gedirdi, kommunikasiyaların açılmağından söhbət gedirdi. Və bu məqamda Amerikanın bu adamı məndə şübhələr yaradır ki, Amerika administrasiyası heç istəmir ki, bu proseslər burada geçsin. Bilirsiniz, uzun müddət... O da belə çıxır ki, Zaur müəllim doğru söylüyordu. Yəni, orta xərt layihəsi ki var, həmin layihənin reallaşması, Zəngəzur dəhlizinin açılması ilə daha da önəm qazanır. Xüsusilə də Kanal İstanbulun növbəti mərhələdə işə düşəcəyindən sonra. Belə çıxır ki, Qərb dairələri Birləşmiş Ştatları simasında bunu istəmirlər. Doğru başa düşürüz. Birincisi, Zaur müəllim həmişə düz söylüyor. İkincisi, əlbəttə ki, Türkiyənin regionda güclənməyini... Məhz bu aspektdən istərdim. Türkiyənin regionda güclənməyini heç kəs istəmir. O cümlədən ABŞ da istəmir. Bu günləri Türkiyə böyük bir regional gücə çevrilib. Bu günləri türk dilli dövlətlərin münasibətləri genişlənir. Artıq bu yaxınlarda biz Türkiyə prezidentinin fikrini eşitdik ki, artıq beynəlxalq təşkilat yaranması üstündə biz düşünməliyik bu barədə. Bu baxımdan ABŞ-ın da qısqancıqla buna yanaşır. Biz bilirik ki, uzun müddət edir Amerika Birləşmiş açıq danışmaq lazımdır. Amerika Birləşmiş Ştatları Türkiyə qarşı hansı tədbirlər görmüşdür? Bu yaxınlarda məhkəmə baş verdi Türkiyədə Rusiyanın səfirinin öldürülməsi ilə və biz orada gördük ki, bu məqamların çoxu ABŞ-dan idarə olunurdu. Bu məqamlar ortalığa çıxır. Başqa məqamlar var. Ona görə mən istəməm də dərinə getməyə. Əlbəttə ki, ABŞ-ın... Bəlkə gedək biraz dərinə, Murad müəllim. Növbəti mərhələyə. Bəlkə 2016-cı hadisələri dövlət çevrilişinə cəhd, Türkiyənin müdafiə sənayesinin bu dərəcədə inkişaf etməsi, Türkiyənin Şimali Afrikada, Aralıq dənizində söz sahibi olması, Qafqazlarda artıq real gücə çevrilməsi, Türk dünyasının birləşməsi istiqamətində atdığı addımlar və s. Bəlkə bunlara da qısqancıqla yanaşırlar. Nəinki ABŞ? Hətta Avropada, Fransaya, başqa dövlətlər. Biz görürük, bu günləri türkofobiya inkişaf edir. Avropada da inkişaf edir. Artıq bu, ABŞ-da da başlayır özünü göstərməyə. İslamofobiya inkişaf edir. Bu baxımdan mən hesab edirəm ki, bu qərarın müsbət tərəfləri də olub biz üçün. Bir daha türk dilli dövlətlər öz əməkdaşlığını genişləndirməlidirlər. Düşünməlidirlər artıq təhlükəsizlik məsələləri üzrə. Konkret ki,
Biden 1 milyon yarım qırılmış ermənilərin dilinə gətirir. Halbuki sənədlərlə o dövrdə, o ərazidə 1 milyon 200 min erməni ümumən yaşayıb. Onların da böyük bir əksəriyyəti oradan sonra keçib yaşamağa Amerikaya, Avropaya. Bu necə ola bilər ki, 1 milyon yarım adam qırılsın? Biz daimi görmüşük axı, rəqəmlər necə çoxalıqdır. 1 milyon 200, 1 milyon yarım bu son vaxtlar çıxıb da. Bu 20 milyon da qoydular, yoxsa şişirdə-şişirdə gedirdi. Bu günlə Biden çıxışından sonra yəqin ki, o rəqəm dayanar da bundan sonra da. Yo, həqiqətən də yəni bu rəqəmlər üzərində dayanmaq lazımdır. Yəni burada bizə gülməli gəlir, amma yəni bizə bu məsələni doğrudan ciddiyyətlə belə yanaşanlara gülməli gəlir. Amma dünyada ölkələr var ki, onlar buna belə deyək də bu cür bax görürsüz necə yanaşma göstərirlər və ədalətsizlik nümayiş etdirirlər, Zaur müəllim. O dünyalar, dünyada olan dövlətlər hamısı hər şey gözəl yaxşı bilirlər. Bəli. Və bu məsələnə onun nə qədər orada adam ölməyini, ölməməyini hamısını çox gözəl bilirlər. Bunu ancaq siyasi məqsədlər üçün bugünləri istifadə edir. Bugün lazımdır, istifadə edirlər. Lazım olmayacaq, yaddan çıxacaq. Mən bir neçə məsələ deyim. Amerika Birləşmiş Ştatları bugünləri yeganə dünyada dövlətdir ki, işgəncəni hüquqi cəhətdən təsdiq edib, rəsmi qəbul edib. Axı, ayrı məsələ də var ki, həmin o ABŞ, özü 100 ildən çox bundan qabaq yox, 50 il bundan qabaq, Vietnamda kimyəvi silahlardan istifadə edərək, napalmdan istifadə edərək 2 milyon bu təsdiqlənmiş bir rəqəmdir. Vietnamlıların həyatına son qoyur. 1-2 milyon da orada belə demək olar ki, yaralı əlil qoyub. İndi durub 100 il bundan qabaq olan hadisələri hələ rəqəm də dilinə gətirir. Və yaxud Yaponiyada onun o bir dəfə mən əlavə edeyim. Vietnamı siz dediniz, Vietnamda Song Mi faciəsi deyilən bir kənd var idi. 500 nəfər insanlar, Amerika hərbiçiləri daxil olmuşlar, onları məhv eləmişlər. O 500 nəfərin içində 250-si uşaq idi. Bəli. Song Mi faciəsi. Biz çox deyə bilərik. Yox, əgər belə, əgər buna qalsa, o zaman Fransanın Əlcəzairdə etdiklərini, Ermənistanın Xocalıda etdiyi soyqırımını, tarixi faktlardır, göz qabağındadır. Bunları qəbul etsinlər də. Nə üçün tarixi zorla siyasiləşdirib siyasi qərar verilir? Belə çıxır ki, bu dünyada ədalət deyilən anlayış qalmıq. Burada ümumiyyətlə, siyasətdə ədalət, səmimiyyət kimi anlayışlar tamamilə kənar anlayışlardır və məncə biz təcrübələnmirik burada əyləşənlər ki, niyə Biden soyqırım kəlməsindən istifadə etdi və yaxud dünyanın niyə bu xristiyan bloku soyqırımı ifadəsindən istifadə edib. Dərslər ola bilər, Murad müəllim, sizcə? Biz bir məqam var, mən hesab edirəm ki, biz ABŞ-ın siyasəti deyəndə biz balaca yanlışlığa yol veririk. Burada problem ABŞ-ın siyasətindən söhbət gedmir. Administrasiyada təmsil olunan insanların şəxsi fikirlərindən söhbət gedir. Biz bilirik ki, Biden administrasiyasından əvvəl Trump administrasiyası vaxtı həmən o erməni diasporası, həmən o maliyyə imkanları, onlar həmən o təsirləri göstərirlər, amma heç bir effekt yox idi. Bu cümləni istəyərdim biraz daha geniş izah eləyəsiniz, Murad müəllim. Şəxsən mən başa düşmədim. Amerika Birləşmiş Ştatlarının prezidentinin bəyanatından söhbət gedir. Siz deyirsiniz, ABŞ dövlətinin mövqeyi deyil bu, yoxsa necə? Yox, mən demək istəmirəm ki, bu ABŞ dövlətinin uzun... Nəzərə almaq lazımdır ki, Kongres də, Senat da demək olar ki, böyük çoxluqla bu qərarı qəbul edib. Qəbul ediblər vaxtı ilə. Orada vaxtı ilə yox, bir neçə ay bundan qabaq qəbul ediblər. Yox, mən onu demək istəmirəm. Mən demək istəyirəm ki, yəni administrasiyalar dəyişəndə bu yanaşma da fərqli olur. Baxın, görün, respublikaçılar olanda heç bu söhbətlər ortalıqda yox idi. Amma demokratlar xüsusi olaraq Biden'ın iştirakı, Biden'ın özünün figurun prezident kimi seçilməsi də buna təsir göstərir. Buna görə ki, Biden bu birinci gündür erməni pərəst bəyanatlarına çıxış eləyir. Uzun müddət eləyir, 30 ildir o erməni diasporasına əməkdaşlıq eləyib, daim olaraq dəstək verib. Bu məqamı da mən toxunmaq istəyirdim ki, yəni sabahları müəyyən administrasiya dəyişiləcək, Türkiyə-ABŞ münasibətləri də dəyişilə bilər. John Kerry-di, Kamala Harris-di. Bəli, onlar o qrup xüsusi olaraq erməni pərəsti ilə uzun müddətlə məşğuldular. Ancaq münasibətlər o şəkilə ki, onu ABŞ-da istəyirlər, dəyişməyəcək. Türkiyə öz xətti ilə siyasətin aparacaq. Heç kəsin sözü ilə oturub durmayacaq. Öz maraqların müdafiə edəcək. Və mən əminəm ki, bunu ABŞ-da da bilərək ki, daha o soyqırım məsələsindən istifadə edərək hansı bir Türkiyə təzik etmək mümkün deyil. O demək olar ki, bir boş patronu ermənilərin xoşu gəlmək üçün partladılar. Heç nə eləyə bilməyəcəklər.
Ancak bir mesele de, bunlar deyiblər indi 1 milyon yarım. Adətən deyirlər ki, bu təkcə ölənlər deyil, o ərazidən köçürülənlərdir. Baxın, 30 ildir müstəqilliyi ermənilər əldə edəndən sonra və demək olar ki, Cənubi Qafqazda bütün o müharibəni, gərginliyi yaradan ermənilərdir. Bu 30 ildə Ermənistanın özün 1 milyondan çox erməni tərk edib. Gəlin, buna da soyqırım deyək də. Özləri özlərinə soyqırım ediblər də. Çünki orada genetik bağlılıq məsələsi var. Yəni, onların torpağı deyil axı, onları seçmək torpağı. Yox, çıxıb, gedirlər də, onları oradan qovan yox idi ki. Rasim əlim, böyük səsində Türkiyə çoxları elə də tərk edirdilər və onların elə məqsədləri gedib isti yerdə, ABŞ-da, Fransada, Bədəbətdə, Krasnodarda, Soçida özləri üçün bir məskunlaşmaq. Budur. İndi gəlib bu soyqırım demək. Vətən anlayışı olmayandan sonra, genetik olaraq o torpağa, İrəvan xanlığı, Köşə Zəngəzur, bunların deyil. O bağlamır, o torpağa bağlılıq, vətənə bağlı hissi yox. Bəli, bunlar isti yer axtarırlar. Və bir hissəsi Türkiyə köçmüşdü. Bəli, bax, bu da çox, üzr istəyirəm, çox maraqlı məqamdır. Əgər Türkiyə sizə qarşı bu cinayəti törədibsə, nə üçün 100 min erməni qeyri-qanunu şəkildə Türkiyə tərəfinin açıldığına görə? Bugün Türkiyədə yaşayır. Və üç nəfər parlamentdə hələ... O, Türkiyə vətəndaşlarda seçmə hüquqları var. Amma onlar əlavə 100 min erməni köçüb və qeyri-qanunu şəkildə Türkiyədə yaşayır. Bu 100 min vətəndaşlar deyil, ha. Deyirlər. Və bu barədə çox gözəl Minsk konferansında cənab Ərdoğan çıxış eləmişdi, Ermənistan Xarici İşlər Nazirinə demişdi. Siz deyir, bizə deyir, itham eləyirsiniz. Onda niyə sizin 100 min vətəndaşınız gəlib bizdə yaşayır? Özdə onlar tibbi yardım da alırlar, təhsil hüququna da maliklər və s. və s.